Kökləri x1 və x2 ədədləri ilə ə, ədədləri olan x2 - 5x + 2a + 4 = 0 tənliyində 1/x1 + 1/x2 = 1/4 olarsa, a-nı tapın. Vieta teoreminə əsasən tənliyin köklərinin cəmi x1 + x2 = olmalıdır x-in əmsalına əks işarə ilə. Yəni -5-in əks işarə ilə olanı 5-ə bərabər olacaq. x1 * x2 isə sərbəst təddə, yəni 2a + 4-ə bərabər olmalıdır verilən ifadəni isə sadələşdirək. 1/x1 + 1/x2 ortaq məxrəcə gətirsək kəsrin birinci kəsri x2-yə tamamlayıcı vurğuquna, ikinci kəsri isə x1 tamamlayıcı vurğuquna vurmalıyıq. Deməli sürətdə x2 + x1 alarıq. Bu da bərabərdir. Əgər x2 ilə x1-in cəmi 5-dirsə, hasili isə 2a + 4-dürsə yerinə yazsaq və cavabı da 1/4-ə bərabər etsək buradan tənasıb yolu ilə çarpaz vuraraq. Yəni 2a + 4 = 5 * 4 20-yə. 2a = 20-dən 4-ü çıxsaq 16 və 16-nı da 2-yə bölsək 8 alarıq. Deməli a 8-ə bərabər olmalıdır.